Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycanda çörəyin qiymətində azalma müşahidə olunub. Oxu24.com xəbər verir ki, iyunun 22-sindən itibarən pərakəndə satış məntəqələrində 650 qramlıq çörək 65 qəpiyə yox, 60 qəpiyə satılır. Qeyd edək ki, qiymətin azalması dünya bazarında taxılın ucuzlaşması ilə izah olunur.